Hər kəsdən xahiş edirik ki, xəbərə keçmədən öncə videonu bəyənin və rəy bölməsində fikirlərinizi bildirin. Dünyada və ölkədə baş vermiş ən son xəbərləri bizdən izləyin. Bunun üçün kanala abunə olmağı və bildiriş simvolunu açmağı unutmayın. İndidən təşəkkürlər. Əmək pensiyaları haqqında qanuna əsasən təkcə əmək pensiyalarının deyil, eyni zamanda vətəndaşların pensiya kapitallarının da hər il indeksləşdirilərək artırılması nəzərdə tutulur. Qanunun 29.1-ci maddəsinə görə sığorta olunanların fərdi şəxsi hesabının sığorta hissəsində qeydə alınan pensiya kapitalı ildə bir dəfə istehlak qiymətləri indeksinin illik səviyyəsinə uyğun olaraq indeksləşdirilir. Bu mexanizm pensiya yığımlarının inflyasiyanın təsirindən qorunmasına xidmət edir. Mövzu ilə bağlı deputat Vüqar Bayramov bildirib ki, pensiya kapitalları 2025-ci ildəki illik inflyasiya səviyyəsinə uyğun olaraq artırılacaq. Dövlət Statistika Komitəsinin son məlumatına əsasən, 2025-ci ildə illik inflyasiya 5,6% təşkil edib. Bu isə o deməkdir ki, vətəndaşların 1 yanvar 2026-cı il tarixinə olan pensiya kapitalları həmin faiz nisbətində indeksləşdiriləcək. Deputatın sözlərinə görə, əgər vətəndaşın pensiya kapitalı 40.000 manatdırsa, bu məbləğə 2240 manat əlavə olunacaq və nəticədə pensiya kapitalı 4240 manata çatacaq. Gözlənilir ki, pensiya kapitalının indeksləşdirilməsi ilə bağlı müvafiq sərəncam yaxın vaxtlarda prezident tərəfindən imzalanacaq və 2026-cı il yanvarın bir dək formalaşmış pensiya kapitalı məbləğləri rəsmi şəkildə indeksləşdiriləcək. Qeyd olunur ki, pensiya kapitalının indeksləşdirilməsi ilə əmək pensiyalarının artırılması eyni anlayış deyil. Pensiya kapitalı inflyasiya səviyyəsinə uyğun artırıldığı halda, əmək pensiyalarının artımı əvvəlki ildə orta aylıq əmək haqqının artım faizinə əsaslanır. Bu baxımdan pensiya kapitalında artım 5,6% təşkil etsə də, əmək pensiyalarının 2026-cı ildə təxminən 9,2% artırılması gözlənilir. Məsələ ilə bağlı Nojoment Aza danışan Liberal İqtisadçılar Mərkəzinin sədri Akif Nəsirli bildirib ki, pensiya kapitalının indeksləşdirilməsi sosial baxımdan mühüm və zəruri mexanizmdir. Onun sözlərinə görə, inflyasiya şəraitində yığılan vəsaitlərin real dəyərinin qorunması üçün belə indeksasiya mexanizmi qaçılmazdır. Əgər pensiya kapitalı indeksləşdirilməsə, illər ərzində yığılan vəsait inflyasiya nəticəsində dəyərdən düşər. Bu mexanizm vətəndaşların gələcək pensiya hüquqlarının real iqtisadi dəyərini qorumağa xidmət edir. Akif Nəsirli vurğulayıb ki, pensiya kapitalı ilə əmək pensiyalarının artımı arasındakı fərq cəmiyyətdə bəzən düzgün başa düşülmür. Pensiya kapitalının indeksləşdirilməsi daha çox texniki və qoruyucu xarakter daşıyır. Əmək pensiyalarının artırılması isə birbaşa vətəndaşların aylıq gəlirlərinə təsir edən sosial qərardır. Əmək pensiyalarının orta aylıq əmək haqqının artım tempindən daha yüksək faizlə indeksləşdirilməsi pensiyaçıların sosial rifahının qorunması baxımından müsbət addımdır. Həm pensiya kapitalının inflyasiya səviyyəsinə uyğun indeksləşdirilməsi, həm də əmək pensiyalarının daha yüksək faizlə artırılması sosial siyasətin balanslaşdırılmış şəkildə aparıldığını göstərir və uzunmüddətli dövrdə pensiya sisteminə olan etimadı gücləndirir. Bakıda su təchizatına dair dövlət proqramının monitorinqinin həyata keçirilməsi proseduru müəyyənləşib. Oxu 24 xəbər verir ki, bu Baş nazir Əli Əsədovun imzaladığı Bakı şəhərində və Abşeron yarımadasında su təchizatı, yağış və tullantı suları sistemlərinin təkmilləşdirilməsinə dair 2026-2035-ci illər üçün dövlət proqramının təsdiq edilməsi haqqında Azərbaycan Respublikası Prezidentinin 2026-cı il 12 yanvar tarixli 883 nömrəli sərəncamının icrasını təmin etmək məqsədilə sərəncamında əksini tapıb. Sərəncama əsasən iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzi dövlət proqramında nəzərdə tutulmuş tədbirlərin icrasının monitorinqinin nəticəsi barədə məlumatları ildə bir dəfə, hər il aprelin 30-dək Nazirlər Kabinetinə təqdim etməlidir. Dövlət proqramında nəzərdə tutulmuş tədbirlərin icrasının qiymətləndirilməsinin nəticəsi barədə məlumatları 2031-ci və 2036-cı illərin iyulun 30-dək Azərbaycan Respublikasının Nazirlər Kabinetinə təqdim edəcək. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyi monitorinqin və qiymətləndirilmənin həyata keçirilməsi məqsədilə mərkəzə təqdim edilməsi üçün dövlət proqramında nəzərdə tutulmuş layihələrin icrası ilə bağlı müvafiq məlumatların layihə idarə etməsi modulunda rübdə bir dəfə, rübdən sonraki ayın 15-dək tədbirlər üzrə ilin yekunları barədə məlumatların isə 2027-ci ildən başlayaraq hər il fevralın 25-dək modulda yerləşdirilməsini təmin etməlidir. Bu sərəncam imzalandığı gündən qüvvəyə minir. Son aylarda açıqlanan rəsmi statistika Azərbaycanın yanacaq bazarında struktur dəyişikliklərinin getdikcə dərinləşdiyini göstərir. Bir tərəfdən yüksək oktanlı benzin istehsalında ciddi azalma müşahidə olunur. Digər tərəfdən isə dizel yanacağının istehsalı sürətlə artır.
Bu ziddiyyətli dinamika cəmiyyətdə əsasən bir sualı aktuallaşdırır. Yaxın dövrdə Azərbaycanda benzinin, xüsusilə də A95 markalı benzinin qiyməti arta bilərmi? Dövlət Statistika Komitəsinin məlumatlarına əsasən 2025-ci ilin yanvar-sentyabr aylarında ölkədə cəmi 13,8 min ton A95 markalı avtomobil benzini istehsal edilib. Bu göstərici ötən ilin eyni dövrü ilə müqayisədə 45%-dən çox azalma deməkdir. Paralel olaraq dizel yanacağının istehsalı əks istiqamətdə hərəkət edib. 2025-ci ilin yanvar-noyabr aylarında 2.329.000 tondan artıq dizel yanacağı istehsal olunub ki, bu da 2024-cü ilin müvafiq dövrü ilə müqayisədə 18%-dən çox artım deməkdir. Bu fərq təsadüfi deyil və bir neçə iqtisadi, texnoloji və strateji amillə bağlıdır. Məsələ ilə bağlı Nojoment Azza danışan Liberal İqtisadçılar Mərkəzinin sədri Akif Nəsirlinin fikrincə, burada əsas səbəblərdən biri Azərbaycanın neft emalı sənayesinin hələ də tam modernləşdirilməməsidir. Onun sözlərinə görə ölkədə dizel yanacağının istehsalı texnoloji baxımdan daha asan və daha ucuz başa gəlir. Halbuki A95 kimi yüksək oktanlı benzin növləri üçün daha mürəkkəb emal prosesləri tələb olunur. Bu isə istehsal xərclərini artırır və zavodları dizelə üstünlük verməyə vadar edir. Akif Nəsirli hesab edir ki, daxili tələbatın əhəmiyyətli hissəsi hələ də dizel yanacağına yönəlib, xüsusilə də yük daşımaları, kənd təsərrüfatı və tikinti sektorunda dizelin payı daha böyükdür. Digər mühüm məqam idxaldan asıllıq məsələsidir. A95 benzininin istehsalının azalması avtomatik olaraq bu növ yanacaq üzrə idxalın artması riskini yüksəldir. İdxal isə birbaşa olaraq dünya bazarındakı qiymətlərdən və valyuta xərclərindən asılıdır. Əgər daxili istehsal tələbatı ödəmirsə və dünya bazarında neft məhsullarının qiymətində artım baş verərsə, bu gec-tez daxili bazara da təsir göstərəcək. Xüsusilə A95 markalı benzinin qiymətinin sabit qalması uzunmüddətli perspektivdə çətin görünür. Ekspertin sözlərinə görə dizel istehsalının artması hökumətin və enerji sektorunun prioritetlərinin göstəricisidir. Dizel həm ixrac potensialına malikdir, həm də daxili iqtisadiyyat üçün strateji əhəmiyyət daşıyır. Benzin isə əsasən minik avtomobilləri ilə bağlıdır və sosial baxımdan həssas məhsul sayılır. Məhz bu səbəbdən dövlət indiyədək benzinin qiymətini inzibati mexanizmlərlə müəyyən qədər nəzarətdə saxlayıb. Lakin bazar reallıqları uzun müddət inzibati qərarlarla ziddiyyət təşkil edə bilməz. İqtisadçı bildirib ki, əgər neft emalı zavodlarının modernləşdirilməsi sürətlənməzsə və A95 istehsalı artırılmasa, hökumətin qarşısında iki seçim qalacaq: ya idxalı genişləndirmək və büdcədən əlavə subsidiyalar ayırmaq, ya da qiymət artımına getmək. Birinci variant büdcə üçün əlavə yük yaradır. İkinci variant isə sosial narazılıq riskini artırır. Buna görə də yaxın aylarda kəskin qiymət artımı ehtimalı yüksək olmasa da, orta müddətli dövrdə, xüsusilə dünya bazarlarında qiymət dalğalanmaları fonunda benzinin bahalaşması real ssenari kimi dəyərləndirilə bilər.